Bakı Şəhər üzrə Təhsil İdarəsinin tabeliyindəki ümumi təhsil məktəblərində birinci sinifə şagird qəbulunun üçüncü mərhələsinə başlanılıb. Bu mərhələ üzrə uşaqların elektron qeydiyyatı valideyn tərəfindən üzürlü səbəb göstərilməklə sentyabrın 17-sindən oktyabrın 15-inə dək aparıla bilər. Həmin müddətdən sonra müraciətlər qəbul olunmayacaq. Paytaxtın ümumi təhsil məktəblərində birinci sinifə şagird qəbulu bu il fevralın 22-sindən başlayıb. Bu vaxta dək proses artıq iki mərhələdə həyata keçirilib. Dərslərin başlamasına baxmayaraq, üzürlü səbəblərdən gecikən valideynlərin müraciətlərinin davam etdiyi nəzərə alınaraq şagird qəbulunun vaxtı uzadılıb. Elektron qeydiyyatın və məktəblərdə sənəd qəbulunun oktyabrın 15-inə dək aparılması qərar alınıb.